Seçki mühitinin inkişafı məqsədilə MSK və təlim mərkəzi arzu edənlər üçün seçki administrasiyası kurslarına qəbul elan edir. Təlim proqramı çərçivəsində iştirakçılar dairə seçki komissiyasının fəaliyyəti və səs vermə günü şikayətlərlə bağlı inzibati qaydaların həyata keçirilməsi haqqında bilik əldə edəcəklər. Təlim proqramında o şəxs iştirak edə bilər, kimin ki Gürcüstan vətəndaşlığı və ali hüquq təhsili var. Arzu edənlərin qeydiyyatı 64 bələdiyyədə fəaliyyət göstərən müəyyən dairə seçki komissiyasında 4 iyundan 12 iyuna qədər 6 və bazar günlərindən başqa hər gün mümkün olacaq. MSK daha yaxın.